Peygamberliğin alametleri nedir? Sübutları neyle olunur? Bəli, bir insanın peyğəmbər olmasının sübutu üçün alimler üç yol izah, üç əlamət deyiblər. Onlardan birincisi əlbəttə ki möcüzədir. Amma möcüzə özü mən elə bilirəm ki xüsusi bir veriliş istəyir. Çünki möcüzə nə deməkdir, nəyə möcüzə deyilir və nə vaxtı möcüzə adlanır və niyə möcüzə peyğəmbərlik üçün əlamətdir? Bunlar amma ayrı-ayrı mövzudur. Amma mən xülasa olaraq, qısa olaraq bunu deyə bilərəm ki, bəli, birinci bütün peyğəmbərlərin peyğəmbərliyinin isbatı üçün birinci əlamət o möcüzədir. Möcüzə insanların bacarmadığı, insanların o işdə aciz qaldıqları işə möcüzə deyilir. Elə möcüzə sözü də ərəb sözüdür. Acizə, yəni aciz edən, möcüzə, yəni aciz edən. Möcüzəyə ona görə möcüzə deyilir ki, möcüzə həmin hadisənin baş verməsi digər insanları aciz edir ki, onun kimi iş görə bilmir. Ona deyilir möcüzə. Əlbəttə ki, Peyğəmbər sallallahu əleyhi və alihin Quran onun ən böyük möcüzəsi və ən xalid əbədi olaraq möcüzəsidir. Çünki bütün möcüzələr Peyğəmbərin öz zamanında baş verir və özünün dünyadan getməsi ilə də aradan gedib. Məsələn, İsa aleyhisselamın möcüzəsi əgər körün gözünü açmaq idisə, əgər ölü diriltmək idisə Allahın izni ilə, İsa Peyğəmbər dünyasını, indi dünya dəyişmək deməyir. Çünki Quran bizə deyir ki, mən qətəluhu və mən sələbuh. Onu öldürmədilər, onu çarmıxa çəkmədilər, o səmaya qalxdı. Deməli, İsa aleyhisselamın yer üzərindən ayrılması ilə həmin möcüzə də aradan getdi. Musa aleyhisselamın möcüzəsi əgər əsasının əcdaha dönməsi idisə, Musa aleyhisselamın dünyasının dəyişməsi ilə bu möcüzə aradan getdi. Amma yeganə peyğəmbər bizim peyğəmbər sallallahu əleyhi və alihi və səlləmdir ki, elə bu da onun xatəmül ənbiyə olmasına bir dəlildir. Yeri gəlmişkən yadımızda qalsın. Çünki xatəmül ənbiyə olduğuna görə gərək onun möcüzəsi əbədi olaydı, daim olaydı. Çünki onun ölümü ilə əgər kifayətlənsəydi o digər möcüzələr kimi, o zaman onun xatəmül ənbiyə olmasını ispat eləmək olmazdı. Peyğəmbərin xatəmül ənbiyə olmasını ispat eləməkdən ötürü ona görə ona gələn ən böyük möcüzə gərək xalid və əbədi olaydı. Ona görə də Quran onun Peyğəmbərimizin ən böyük möcüzəsidir. Birinci buydu və ona görə insanlar da görürlər ki, bəli, həqiqətən də heç bir insanın yanında dərs almayan, ustaddan dərs almayan və xüsusilə də ərəb mühitində o zamanki Hicazda ən çox inkişaf eləmiş onların mədəniyyəti, sivilizasiyası sözlə bağlı idi. Bəlağat və fəsahət ədəbiyyatla bağlı idi. Şeir və digər janrlarla bağlı idi. Elə bir cəmiyyətdə ustaddan dərs almayan, heç kəsdən öyrənməyən, yazı pozu belə öyrənməyən bir insanın gəlib o zamanın böyük-böyük söz ustaları İmrul Qeys kimi və s. tarixdə adları zikr olunub, onların belə aciz qaldığı Qur'an-ı Kerimi ortaya gətirməyi Peyğəmbər sallallahu peyğəmbərliyinin ən böyük dəlili idi. Amma bu tək bu deyil, bundan başqa əlamətlər də var. Məsələn, o əlamətlərdən biri Peyğəmbərin həyat tərzidir, onun yaşam tərzidir. Biz fikir versiyyə Peyğəmbər sallallahu aleyhi və alih 40 yaşına qədər o cəmiyyətdə Sadiqul Əmin adlanır. Əmin, yəni əmanətdar, sadiq, yəni doğrucu. Yəni insanlar artıq 40 yaşına qədər bundan heç bir səhv görmür, heç bir eyib görmür, heç bir yalan görmür. Başdan ayağa paklıq və ismət içərisində olan bir insanın gəlib 40 yaşında iddia eləyəndə, bəli, o zaman insanların hamı da olmasa, əksəriyyət də olmasa müəyyən bir hissəsi inanır ki, bəli, bu insan doğrudan da Sadiqul Əmindir. Əgər 40 il bu insanın dilinə yalan gəlməyibsə, və elə bunun daha bu üçüncü deməyim, amma bu əsnada bunu da deyə bilərik ki, məsələn, fikir versiniz, adətən elə bu psixologiyada bunu təsdiqləyir psixologiya elmi ki, insan yaşadığı mühitdən təsir alır. İnsan yaşadığı mühitdən təsir alır. Elə hədislərimizdə də varid olub ki, övladlar, uşaqlar valideynlərindən çox, onlar böyüdüyü mühitə bənzəyərlər. Mühit şəksiz və şübhəsiz insana təsir qoyur. İndi fikir verginən, əlbəttə biz indi misalları bütün bu peyğəmbərlərə tətbiq eləmək olar, ancaq bizim əziz Peyğəmbərimiz Məhəmməd sallallahu aleyhi və aleyhi və səlləmdən danışanda o elə bir cəmiyyətdə yaşayır və onun gətirdiyi təlimatlar isə tamamilə yaşadığı cəmiyyətin əksinədir. Tamamilə mühitdir. Onlar müşrikdir, bu tohidə çağırır. Onlar kafirdir, bu imanı çağırır. Onlar qız uşaqların diridir, öldürürlər bu. Yəni onun risalətinin möhtəvası, məzmunu deyir ki, mən Peyğəmbərim. Möhtəvası, risalə. Ona görə mən istəyirəm elə tarixdə bir kəlməni olduğu kimi oxuyum. O zaman ki, Cəfər Təyyar Həbəşə
Müslümanları hicrete aparanda olan başları Cəfər Təyyar idi. Hazreti Ali'nin böyük kardeşi, Peygamber Salavatlı'nın əmsi oğlu. Orada Nəcaşiye ki təqdim eləyəndə yeni dinimizi Nəcaşi soruşanda ki sizin dinimiz nəyə çağırır? Dedi, eyyuhəl məlik, yəni ey məlik. İnnallaha bə'əthə ileynə rəsulə minna. Allah bizə bizim özümüzdən bir rəsul göndərir. Fəda'ana ilallah. Bizi Allah'a çağırır. Linuvahhiduhu ve na'buduhu. Biz onu tək bilək, şərik qoşmayaq ona ve ona ibadet edək. Ve nakhla' ma kunna na'budu nahnu ve abauna min duni. Ve xali ola, yani tərk eləyək. Bizim ve atababalarımızın ibadet elədiyi Allah'tan başka min dunihi minel hicareti vel avsan. Bütün bu daşlar idi, bütlər idi, ona istahiş edirdiler, ondan bizi çekindirir. Ve emarana bi sidqil hadis. Mesela budur. Bize emredib ki doğru danışaq. Ve emarana bi salat. Bize namazı emredib. Ve zekat. Bize zekatı emredib. Evet, bu hamısında mənası var. Ha? Zekat insanın mənəvi ruhiyyəsinə, mənəvi yüksəlişin için. Zekat isə insanın, başqa sözünün alimler gözəl deyirlər. Deyirlər ki, namaz məxluqun xaliqlə rabitəsidir. Zekat isə məxluqun məxluqlə rabitəsi. Çünki elə iman o vaxtı kamil olur ki, həm Allaha bəndəçilik eləyəsən, həm insanlara insanlıq eləyəsən. O zaman olur ki, iman kamil, o zaman olur insan kamil. Bizə namazı əmr edir, bizə zəkatı əmr edir, vasilətir rəhəm, bizə qohumlarının yaxşı münasibətdə olmağı və husnul civar, yaxşı qonşuluğu və nəhana anil fəvahişi və qovlu zur və bizi pisliklərdən və böhtan sözlərdən bizi çəkindirir, iftiradan bizi çəkindirir. Yəni fikir verginə bu məzmun, bəli, bu mühtəva özü göstərir ki, bəli, o mühürdə xüsusə nəzərə alsın ki, hansı mühitdən çıxıb Peyğəmbər sallallahu əleyhi və səlləm. Və hətta mən bir dəfə bir alimdən eşitdim bunu. Deyir, psixologiya elmi bunu da təsdiqləyir ki, nəinki hələ mühitin dini, əqidəsi, inancı, mənəviyyatı və s. Hətta yaşadığın mühitin təbiəti belə insan xarakterinə təsir qoyur. Məsələn, adətən ürək rəhimli insanlar, mərhəmətli insanlar yaşıllıq, çəmənli, gözəllik, o təbiət gözəl olan yerlərdən çıxır. O yerlərdə ki, o coğrafiyada ki, daş, qaya, dağlıq, ərazilər falan, oradan adətən qəsavətli qəlblər. İndi sən fikir verginən, heç bir bitkisi olmayan, heç bir göyərtisi olmayan, heç bir çəməni olmayan Hicazdan, xüsusilə də Məkkədən Allah Teala aləmlərə rəhməti oradan göndərir. Yəni tamamilə o mühitin əksi olan bir varlıq, o zaman bilirsən ki, bu həqiqətən də Allah tərəfindən göndərilmiş bir peyğəmbərdir. Və üçüncüsü də keçmiş peyğəmbərlərin xəbər verməsidir. Bu da böyük bir sübutdur ki, keçmiş peyğəmbərlərin, əlbəttə bir dən bu Adama aiddir, çünki Adam əleyhissalam birinci peyğəmbərdir, deyə bilmərik ki, Adama ki, səndən qabaq. Bu yol ancaq aiddir Adam və ondan sonra, Adamdan sonraki peyğəmbərlərə aiddir. Və bunun üçün də bizim kifayət qədər əlimizdə sənədimiz var. Məsələn, Yuhanna İncilində 16-cı ishaqda, indi əlbəttə biz onu ərəbcə oxuyuruq deyə, İnna xayran ləkum ən antaliq. Yəni sizin üçün, İsa aleyhisselam belə dedi ki, sizin üçün xeyirli budur ki, mən sizin arabızdan gedim. İn ləm əzhəb, əgər mən getməsəm, ləm yətikum farqilid. Yəni o zaman mən getməsəm, farqilid gəlməz. Farqilid də Siryani dilindən tərcümədir, Muhammed sallallahu aleyhi və aleyhi və səlləm deməkdir. Və bunun Tovratda da buna bənzər var ki, o məşhurdur ki, Nur Sina dağından səirə, oradan da Faran dağına zuhur eləyəcək. Əlbəttə Faran dağı da Məkkədə olan bir dağdır. Bu cür işarələr də keçmiş peyğəmbərlərin və bizim Qur'anımızda da kifayət qədər buna dəlil var ki, İsa aleyhisselam buyurdu ki, məndən sonra bir peyğəmbər gələcək, adı İsmahu Əhməd, onun adı Əhməd olacaq. Və bilirik bunu ki, bizim peyğəmbərimizin sallallahu aleyhi və aleyhi və səlləmin yerdə adı Məhəmməddir, səmada isə mələklərin yanında adı Əhməddir. Bəli, bu üç yol, deməli xülasə əgər desək, möcüzə, Peyğəmbərin özünün həyat tərzi və onun gətirdiyi risalətin möhtəvası, məzmunu və üçüncüsü özündən qabaqcı peyğəmbərlərin xəbər verməsi dəlalət eləyir ki, bu həqiqətən peyğəmbər.